Sana gösterdiğin ismi yine bilirim. Ser seratmıştım. Çok güzel idi. Buyurdu. Bu da benim oturacağım yer. Burada yaxşıdır. Bakın. Defter koymuşum. Axı mənə maraqlıdır. Məktəbin qurtarmasına az qalıb. Amma tətil çoxdur. Belə şey olur. Yorumlarda yaza bilərsiniz. Bu arada 30 keçib yəqin. 10-11-i keçib abunəçilik. Amma 32 amma həqiqətən də 20 min keçsə var ha. Bu il 20 min keçsə mən çox sevinərəm və ən gedəcəm lirika, nə bilim, göysə, hacı qabora, oralarda video çəkəcəm, ha. Allah haqqı. Göysənin gözəlliyini görəcəksiniz, hacı qabonun gözəlliyini, lirikin gözəlliyini və yaxud da ola bilər, Şəkiyə də gedə bilərik. Çox gedər. Mən dərslərimi qurtarmışam. Çoxdan. Yox, 1-2 dəqiqə bundan qabaq. Demək istəyirəm ki... bunu demədim. Bu mənim məktəb giyindiyim... koftadır. Köynəkdir. Nə çoxsa. Nənəm də orada oturub. Mən köynəliyir. Və yaxud da mənə baxır. Nənə, burdan sən görmürəm, şeydən, burdan belə həqiqətən də görmək olmur. Bu tərəfdə televizor var, orada nənəm var, bu tərəfdə Şamilin, şey, qubaratı. Bu arada, bu belə şey eləyə bilir. Altta da Şamilin birinci sinifi iti var. Birinci sinifdə verib. Dostlar, indi mən sizə inanmadığınız bir iki söz deyicəm. Bir də insanın iki çiynində bir mələk var. Burada bir mələk, burada da bir mələk. Sağ çiynimizdə yaxşı əşyalar elədiyimiz, sol çiynimizdə isə pis hərəkətlərimiz elədiyimizi yazırlar vərəqə. Çünki biz böyüdükcə mələklər də böyüyür. Allah hansısa bir insanı yaradanda heç çiynlərimizdə mələk yox idi. Niyə? Axı biz dünyaya gələndən sonra bizim iki çiynimizdə mələk olur. İçəri şəhərin iki qoşa qala qapısının girməzdən əvvəl yuxarıda biz öküz və yanın sağ sol çiynində isə iki dənə dairə var. O iki dairələr isə gecə və gündüzü bildirir. Bu arada dostlar, mənim yeni sponsorum var. Su Jalə. Bir saat da burada içirəm. Çox gözəldir. Həfran 281 saylı tam orta məktəbin 3 sinif şagirdi Mirzəyev Cəlil Elxan oğlu. Jale yazılıb amma jale. Bu türk dilindədir. Sil. Sil.
Bu Silda yəqin ki rus dilində yaz, rus dilindədir. Güc sil. Bunu heç vaxt belə eləyə bilmirəm. Həmişə pisdir. Məsələn, sil. Qalan qabımız adımı eləyə bilirəm. Nə maraqlıdır, bunu eləyə bilmirəm. Ala, düzdür. Ah, bunda belə. Düz. Pis elədim. Ayda, bunda da pis. Jale, jale suları, adicə su və yaxud da belə meyvə şirəsi var. Sağ olun, sağ olun, qalın və bay bay.